Xəbər verdiyimiz kimi bugündən Azərbaycanda vətəndaşlara yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsinə başlanılır. Asan xidmətdən bildirilib ki, hazırda vətəndaşlar etibarlılıq müddəti bitməyən və qüvvədən düşməyən şəxsiyyət vəsiqələrindən istifadə etməyə davam edə bilərlər və bu vəsiqələrin dəyişdirilməsi zəruri deyil. Şəxsiyyət vəsiqəsinin etibarlılıq müddəti bitibsə, vəsiqə korlanıbsa, ad, soyad, ata adı dəyişdirildikdə, sənəd itirildikdə yalnız bu zaman yeni nəsil şəxsiyyət vəsiqələrinin alınması zəruridir. Hazırda sənədlərin qəbulu Bakı şəhərinin bütün asan xidmət mərkəzlərində və Sumqayıt regional asan xidmət mərkəzlərində həyata keçirilir. Növbəti günlərdə regional asan xidmət mərkəzlərində də yeni nümunəli şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi üçün sənəd qəbuluna başlanılacaq. 15 yaşı tamam olmuş vətəndaşlar üçün yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi üçün müəyyən olunmuş dövlət rüsumunun məbləğində hər hansı dəyişiklik yoxdur. Belə ki, vəsiqənin 10 gün müddətində verilməsi 5 manat, 3 iş günü müddətində verilməsi 25 manat, 1 iş günü müddətində verilməsi isə 35 manatdır. 15 yaşı tamam olmayan vətəndaşlar üçün yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi ilə bağlı rüsumlar tətbiq olunub. 10 gün müddətində 4 manat, 3 iş günü müddətində 20 manat, 1 iş günü müddətində isə 25 manat dövlət rüsumu müəyyən edilib.